Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, dünən Dövlət Sərhəd Xidmətinin müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Həsrətov Xəyal Əzimoğlunun səhhəti qəfil pisləşib. Onun həyatını xilas etmək mümkün olmayıb. Modern Azza istinadən bildirir ki, o Qubadlı Əlahiddə Sərhəd Diviziyasının əsgəri olub. Xəyal Həsrətovun ölüm səbəbinin müəyyən edilməsi üzrə müvafiq tibbi ekspertizalar təyin edilib. Qeyd edək ki, Qubadlıda vəfat edən əsgər Xəyal Həsrətov İsmayıllı rayonunun Tircan kəndindəndir. Vəfat edən hərbçimizin fotosunu təqdim edirik.